Avqustun 2-sində Daxili İşlər Nazirliyinin Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələri Bakı şəhərində və Respublika ərazisində 288 toy şənliyinin monitoringini həyata keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, monitoring 226 şadlıq sarayında 62 şəxsi həyətyanı sahədə keçirilən şənlikləri əhatə edib. Monitorinqlər nəticəsində toy şənliklərinin keçirilməsində xüsusi karantin rejimi qaydalarını pozduqlarına görə 89 nəfər inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən cərimə olunub. Bir nəfər barəsində cinayət məcəlləsinin 139.1.1-ci maddəsi ilə cinayət işi başlanılıb. 2736 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıb.